Hər vaxtınız xeyir olsun. Əməyimə qarşılıq olaraq YouTube, Instagram və TikTok hesablarımı takip edib videolardan yararlanıb eyni zamanda dostlarınızla paylaşmağı unutmayın. Gəlin bu məsələyə baxaq. Məsələni DIM test toplusundan götürmüşəm. A və B müsbət həqiqi ədədlərdir. Ədədi ortası 5-dir. Ədədi orta nə deməkdir? Yəni 2 ədədin cəmini həmin ədədlərin sayına bölsəm ədədi orta yaranacaq. Belə çıxır ki, buradan A ilə B-ni cəmləsəm 2 dəfə 5 10 edər. Həndəsi ortası isə 4-dür. Həndəsi orta nə deməkdir? Kök altında A vurulsun B bərabər 4-dürsə, belə çıxır A ilə B-nin hasili 16-dır. Bizdən nəyi soruşurlar? Baxın, A kvadrat üstəgəl B kvadratını soruşurlar. İndi gəlin A kvadrat üstəgəl B kvadratını tapmaq üçün bu ifadənin hər tərəfini kvadrata yüksəldək. O zaman belə bir ifadə alacağıq. A üstəgəl B-nin mötərizə kvadratı bərabər 10-un kvadratı. Müxtəsər vurma düsturunu tətbiq edərək bu ifadəni açsaq, daha sonra burada AB hasilinin yerinə 16 qoyacağıq. A kvadrat üstəgəl 2 vurulsun 16. Baxın, bu hasili silib yerinə 16 qoydum. Üstəgəl B kvadrat bərabər 100. A kvadrat üstəgəl B kvadratını tapanda da 2-ni 16-ya vuraram 32. 100-dən 32 çıxaram. Olar A kvadrat üstəgəl B kvadrat bərabərdir 68. Düzgün cavab 68.